Balıq əti insan orqanizmi üçün hədsiz faydalıdır. O, beyin hüceyrələri üçün tikinti materialı rolunu oynayan, həmçinin qanda zərərli xolesterini azaltmağa kömək edən omega-3 və omega-6 yağ turşularının mənbəyidir. Balıq ətinin tərkibi zülallar, yağlar, mineral maddələr, vitaminlər, fermentlər və digər bioloji aktiv maddələrlə olduqca zəngindir. Balıqda olan A, D, E vitaminlərinin, mikroelementlərin və digər mineralların orqanizmdə rolu olduqca böyükdür. Uşaqlarda raxit xəstəliyi və anemiya zamanı balıq yağının müalicə vasitəsi kimi istifadəsi xalq tibabətində çoxdan məlumdur. Balıqda olan zülallar insan orqanizmi tərəfindən rahat mənimsənilir. Əgər dana ətinin həzm olunmasına 5 saat vaxt sərf olunursa, balıq ətinin həzmi üçün 2-3 saat kifayətdir. Onun müntəzəm istifadəsi görmə qabiliyyətini yaxşılaşdırır, yaddaşı və diqqəti gücləndirir. Həftədə ən az 3 dəfə balıq yemək lazımdır. Bunu STV hususi haberi Türkiye'li meşhur Profesör Doktor Ateşkar'a müsaabe vererken söylüyor. Eğer çocuklar düzgün besleniyorlarsa, annelerinin evde yaptıkları yemekleri yiyorlarsa, mevsimine uygun yemek, mevsimine uygun sebze, mevsimine uygun meyveyi yiyor, sokağa çıkıyor, hareket ediyorlarsa ve düzenli de uyuyorlarsa o zaman mutlak gıda takviyesi gerekir mi? Gerekmez ama şöyle bir şey var. Meyveyi, sebzeyi yeteri kadar tüketmiyorsak, uykumuzda azsa veya sabah çok erken okula gidiyor, koşturuyor, akşam geldiğinde dersler çok yoğun gidiyor, o zaman gıda takviyeleri olabilir. Bunların arasında genel anlamda baktığımızda neler önemlidir dersek, özellikle D vitamini bizim için önemli vitaminlerden bir tanesi enfeksiyonlardan korumada çok önemlidir. Eksikliği mesela Allah korusun kızamıkta ölümü artıran A vitamini vardır. Bunun gibi baktığımızda bunların yanı sıra diğer şeylerden değerlendirecek olursak mesela balık yağları vardır hem akılları, zekaları, öğrenmeleri için hem hastalıklardan korunmaları için haftada en az 3 defa sizin balık tüketmeniz lazım. Mütəmadi olaraq balıq yeyən uşaqların zehin qabiliyyətləri, yaddaşları nisbətən daha sürətli inkişaf edir. Balıq beyinə kifayət qədər oksigen çatmasını təmin edərək onun fəaliyyətini yaxşılaşdırır. Uşağa ilk dəfə balıq veririksə, olduqca ehtiyatlı davranmalıyıq. Balıq spesifik məhsuldur və bəzi uşaqlarda allergiyaya səbəb ola bilər. Bir çox araşdırmalar sübut edir ki, 1 yaşını çatmamış uşağınızın rasionuna az miqdarda balıq əlavə etsəniz, gələcəkdə bu etə qarşı allergiyaya yaranmayacaq.